Və növbəti döyüşün iştirakçısı qəfəsə dəvət olunur. İlqar Qafarov təqdim olundu. Rəqibi isə Raman Məmmədov olacaq. Qeydim ki, İlqar Qafarov iki döyüşdə qələbə qazanıb, iki döyüşdə isə məqlub olub. Dörd döyüş keçirib, ikisində qalib gəlib, ikisində məqlub olub. Rəqibi isə Raman Məmmədov. Dörd qələbəsi var, bir məqlubiyyəti. Bəli, əziz tamaşaçılar, Raman Məmmədov görürsünüz. TT Fartıbın təmsilçisidir. İlqar Qafarov da Aset Fartıbda məşq edir. TT Fartıbın ikinci döyüşçüsüdür. Birinci döyüşçü Anar Əzizli idi. Qalib gəldi. İkinci döyüşçü Raman Məmmədov. Hündür boya malik deyil, cəddi, çevikdi Raman Məmmədov hiss olunur. Bəli. Rəqib isə tam əksinə. Bəli, ikisini tanıyıram. İlqar Qafarov. Onun haqqında məlumat verildi və keçirik Raman Məmmədova. Təcrübəlidir. Xeyli, bəli. Yaxşılı idmançıdır. Bu da maraqlı döyüşü oxşayır, əlavə gəlin baxaq. İlk raundun startı verilmək üzrədir. İlqar Qafarov Roman Məmmədova qarşı. Ekranlarınızda sol tərəfdə İlqardır, sağ tərəfdə Ramandır. Və başladı, raunda start verildi. Və bəli, daha cəhddir, daha sürətlidir Raman Məmmədov, bu yaraya bilər onun işinə. Rəqibindən daha sürətli və cəhddi, çevikdir. Görək bundan necə İstifadə edəcək Raman Məmmədov. Amma yox, gördüyünüz kimi səhifə yol verdi İlqar Qafarov. Bəli, Raman Məmmədov. Üstünlüyə gələnə bilmədə vəzində isə Raman Məmmədov rəqibini qaldırıb yerə çırpdı və bu vəziyyətdə gördüyünüz kimi çətin vəziyyətdə salıb rəqibini Raman Məmmədov. Cəhdəli boğazını çıxartsın. Ardıcıl zərbələr olacaqmı? Bunu etmək üçün imkanı var. Raman Məmmədov dirsəyin boğazına salmalı ki, çıxsın o fətdən. İlqar Qafarov. Yox, bu cür zərbələrlə İlqar Qafarov. Qarda salıb elə ki, Raman Məmmədov. Qartda işləyir İlqar Məmmədov.
Eyni vəziyyət davam etməkdədir və raundun sonuna qədər görək. Zəhd edib çıxmaq istəyir İlqar Qafarov. Amma Raman Məhmədov cazə verir. Fiziki sıxır. Zərbə cəhdi uğurlu alınmadı. Fərqli yerlərdən yumruqla zərbələr indirir Raman Məhmədov. Həm rəqibinin baş nahiyyəsinə, həm qarın nahiyyəsinə. Vəziyyətdən çıxa bilmir İlqar Qafarov, amma rəqibinə də imkan vermir ki, tutarlı zərbələr indirsin. Vəziyyətdən çıxa bilməsə də yaxşı müdafiə olunur hələ ki. Round davam edir. Vaxta da elə çox qalmayıb. İlqar Qafarov da maraqlı zərbə cəhdləri gördük. Dirsək ilə zərbə indirərək Ramanı özündən uzaqlaşdırmaq istəyirdi, alınmadı. Və ciddi zədələr alıb İlqar Qafarov. Qan açılıb alnına. Rəqibini bir xeyli sarsıda bilib Raman Məhmədov. Çətin vəziyyətə salıb, zədələr yetirib. Fiziki saxlayır Raman Məhmədovun. Və getdikcə yorulur İlqar Qafarov. Qanaxma da bir yandan diskomfort yaradır. Dirsəklə zərbə. Vurmaqda davam edir İlqar Qafarov. Amma Raman Məhmədov rəqibini buraxmır. Raundun böyük hissəsini İlqar Qafarovu parter vəziyyətində belə saxladı Raman Məhmədov. Bu da əlavə üstünlüyüdür əlbəttə ki. Raund öz xeyrinə başa vurur. Bəli, Raman Məhmədovun xeyrinə yazılır bu raund. İlqar Qafarov mütləq vəziyyəti dəyişməlidir ikinci raundda. Həm zədələndi, həm partır vəziyyətindən çıxa bilmədi. Amma məqlub da olmadı. Hələ bilmək olmaz ki, round hələ qabaqda. Ən maraqlı məqamları seyr etdik. İlk raundda üstünlük bəli Raman Məhmədovun tərəfində idi. İlqar Qafarov ikinci raundda görək vəziyyəti düzəldə biləcək mi öz xeyrinə? Növbəti raundda start verildi. Yenə mi partır vəziyyət olacaq? Ayaqla zərbə Raman Məhmədovdan, qarşılıq gəlir İlqar Qafarov da, amma səhv etdi və rəqibi bunu cəzalandırır istifadə edərək. Raman Məhmədov rəqibini cəzalandırdı. Yeni birinci round kimi ikinci round vəziyyət eynidir. Kafayı qara saxallar. Görək nə baş verəcək.
Bu dəfə dözə biləcəyimi görəsən? İlqar Qafarov da altdan aktivdir, dirsəyi ilə vurur. Başını qaldıra bilmir Roman Məmmədov, rəqibini görmür. Sadəcə olaraq Pater vəziyyətinə salıb, zərbələr də indirə bilmir. Belə olan halda qələbə qazanmaq qəliz məsələdir. Sadəcə üstünlüyü var, bəli. Gərgin döyüş gedir idmançı arasında, amma bu vəziyyətlə barışmaq istəməyən İlqar Qafarov dirsək zərbələri ilə rəqibini özündən uzaqlaşdırmağa çalışır, amma Roman Məmmədovun belə bir fikri yoxdur, elə bu vəziyyətdə saxlayıb rəqibini. İkinci raundun əvvəllərindən etibarən və belə olan halda artıq daima ardıcıl zərbələr indirməlidir ki, Roman Məmmədov İlqar Qafarova təzyiq göstərsin və qələbə qazansın. Hələ ki alınmır. AFC 12 döyüşlərini seyredirsiniz. 12 də demək olar ingilis dilində. ACID Fighting Championship adlanır. Hazırda seyretdiyiniz yarış. Və günün 7-ci qarşılaşmasında elə ki Roman Məmmədovun üstünlüyü olsa da qələbə qazanmaq üçün kifayət qədər rəqibinə ciddi zərbələr indirə bilmir. İlqar Qafarov qanaxmaya baxmayaraq, çətin vəziyyətə düşməsinə baxmayaraq elə ki bax belə vəziyyətdə saxlayır döyüşü. Roman Məmmədovun çox da zərbə indirməsinə imkan vermir. Fən tətbiq etməyə barəsində Roman Məmmədov artıq düşünməlidir. Təbii ki düşünür, amma bunu həyata keçirə bilmir. Bunu da əlbəttə ki İlqar Qafarovun əməyi var. Düzgün müdafiə olunur. Round bitdi, bəli. Yenə ilk raunda bənzər keçdi ikinci raund. Roman Məmmədov rəqibini parter vəziyyətinə saldı. Bax, burada uğursuz ayaqla zərbə. İlqar Qafarovuna dərhal Roman Məmmədov rəqibini tutur və yıxır. Parter vəziyyətinə salır. Və salam, elə bu cür vəziyyət ikinci raundun sonuna qədər davam elədi. Hər iki raundda üstün, bəli, Roman Məmmədov oldu. Bu, çox şeydən xəbər verir. Nokaut qeydə alınmasa, böyük ehtimalla Roman Məmmədov qalib olacaq bu qarşılaşmadan. Hər şey hələ ki buna doğru gedir. İlqar Qafarov, bax, bu raundda xüsusi olaraq fəal olmalıdır, döyüşməlidir, xallar qazanmalıdır. Hakimlərin rəğbətini
qazanmalıdır ilk növbədə öz döyüşü ilə, fəal döyüşü ilə, aktiv döyüşü ilə. Çünki ilk iki raundda üstün olan İlqar Qafarov deyildi. Raman Məmmədov idi, rəqibi idi. İdmançılar bir xeyli tərliyiblər. Yəni ki, tərlər silindi. Və üçüncü round başladı. Əli, nə deyirsən? Üçüncü roundda vəziyyət dəyişərmi, yoxsa? Yenə güləşir Raman Məmmədov. Raman Məmmədov vəziyyəti tutub. İki round belə aparıb. Yenə eyni vəziyyət, eyni senari. Tutub. Belə deyək. Yəni, nakaut qeydə alınmasa belə düşünürəm ki, Raman Məmmədov qələbə qazanacaq. Bəli, iki round aparıb. Hazırda da üstündür. Hər şey hələ ki, Raman Məmmədovun üstünlüyü ilə davam edir, istədiyi kimi davam edir. Bəlkə də tam istədiyi kimi deyil, o istəyir ki, tez qələbə qazansın, bu vəziyyətdə fərq tətbiq eləsin, amma özü də başa düşür ki, üstündür. Əslində, İlqar Qafarov vəziyyəti dəyişmək barəsində düşünməlidir. Əgər əlbəttə ki, qalib gəlmək istəyirsə. Belə olan halda isə hər şey Raman Məmmədovun xeyrinə. Bəli, eyni vəziyyət davam edir qarşılaşmada. Əgər bax bu vəziyyət dəyişməzsə, yəni bir mənalı şəkildə Raman Məmmədov qələbə qazanacaq. Yəni İlqar Qafarov da bunu nəzərə almalıdır. Əgər uduzmaq istəmirsə, mütləq bu vəziyyətdən çıxıb, fəallaşıb, döyüşü davam etdirməlidir. Əks təqdirdə, təbii ki, İlqar Qafarov məğlub olacaq. İki döyüş keçirib, daha doğrusu, dörd döyüş keçirib, ikisində qalib gəlib, ikisində məqlub olub İlqar Qafarov. Raman Məmmədovda isə aktivində dörd qələbə var və bir məqlubiyyət. Bəli. İndi etiraz var. Qələbə verildi Raman Məmmədova, çünki İlqar Qafarov çox pasiv idi. Bəli. Üstün olduğuna görə, fəal olduğuna görə Raman Məmmədova qələbə verildi. Tam əksinə isə İlqar Qafarova məğlubət verildi. Etiraz edir, hələ də İlqar Qafarov etiraz edir, barışmaq istəmir vəziyyətlə, amma kənardan görünən odur ki, İlqar Qafarov. İlqar Qafarov 3 raundda qaldığı yerdə aktiv olmadı. Raman Məmmədov bu döyüşün qalibi oldu. Hər 3 raundda rəqibini parter vəziyyətinə saldı. Sona qədər bu vəziyyətdə saxladı İlqar Qafarovı.
Və qalib gəldi. Düzdür, bu vəziyyətlə barışmaq çətindir, amma İlqar Qafarov rəqibinə çətinlik yarada bilmədi. Gördünüz, Şümin Nəriman Abbasovdur. Sentyabrın 17-ci şəhərə qoşur. Ölkəmizi